Salam hər birinizi, xoş gördük. Bu dərsimizdə müəyyən aralıqda olan tam ədədlərin sayının tapılmasını sizə çatdıracağım. A və B daxildir tam ədədlər çoxluğuna. Yəni A və B tam ədədlər olansa 1. AB aralığında olan tam ədədlərin sayının düsturu say n ilə işarət etsəm belədir. B minus A minus 1. Yəni burada B bütün hallarda adam böyükdür. Aydındır. AB intervalına bu aralıqda olan tam ədədlərin sayı n bərabər B minus A minus 1. Bir daha qeyd edirəm. A və B tam ədədlər çoxluğuna daxil olmaq şərti ilə. Məsələn, mənfi 5, 4 aralığında olan tam ədədlərin sayı. N bərabərdir 4 minus mənfi 5 minus 1. 9 minus 1, 8. Və s. testlərdə daha böyük ədədlər olur. Mənfi 100, 140 və yaxud da 520 və s. aydın düsturu tətbiq etmək olar. İkinci, AB parçasında olan tam ədədlərin sayı. N bərabərdir. Burada B minus A plus 1'dir. AB parçasında olan tam ədədlərin sayı n bərabərdir B minus A plus 1'dir. Məsələn, buna parça kimi baxaq da. Mənfi 5, 4. N bərabərdir 4 minus mənfi 5 plus 1. 9 plus 1, 10. Üçüncü, yarım interval və yaxud da yarım parça AB'də olan tam ədədlərin sayı sadəcə olaraq B minus A'dır. Mənfi 5, 4. N bərabərdir 4 minus mənfi 5 sadəcə 9. Dördüncü. Dördüncü də eyni qaydada. Bu səfər A daxildir, B daxildir. Burada da eyni. N bərabərdir B minus A'dır. Yəni mənfi 5, 4. Say olacaq 4 minus mənfi 5 oldu 9. Bax bu şəkildə.